Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası Vətən Müharibəsi dövründə Ermənistanın törətdiyi beynəlxalq cinayətlərə dair yerli və xarici qeyri-hökumət təşkilatlarının hesabatları və Vətən Müharibəsi dövründə qeyri-hökumət təşkilatı sektorunun fəaliyyətinə dair ilkin hesabat toplusundan ibarət iki nəşr hazırlayıb. Həmin hesabatların təqdimatı keçirildi. Təqdimat zamanı Şura sədri Azay Quliyev bildirdi ki, Vətən Müharibəsi dövründə Ermənistanın törətdiyi beynəlxalq cinayətlərə dair yerli və xarici qeyri-hökumət təşkilatlarının hesabatları adlı nəşr 9-u yerli, 3-ü xarici qeyri-hökumət təşkilatı olmaqla 12 təşkilatın hesabatı toplanıb. Bu hesabatlarda Ermənistanın ölkəmizə qarşı törətdiyi müxtəlif cinayətlər, mülki əhalinin sıx yaşadığı bir sıra şəhər və rayonlarımızın ballistik raketlərdən və qadağan olunmuş bombalardan istifadə etməklə hədəfə alması və s. kimi sübutlar əksini tapıb. Xarici deməli qeytlərin hazırladığı hesabatlardan isə mən Fransanın Kojep təşkilatının hazırladığı hesabatı xüsusi qeyd etmək istəyirəm. No Collective, Böyük Britaniya No Collective təşkilatının hazırladığı hesabatı qeyd etmək istəyirəm və bir də Litvanın qeyri-hökumət təşkilatının hazırladığı hesabatı xüsusi qeyd etmək istəyirəm. Əziz həmkarlar, hörmətli media nümayəndələri, heç şübhəsiz ki, bu hesabatda gələcəkdə Azərbaycanın Ermənistanın hərbi siyasi rəhbərliyinə qarşı açacağı məhkəmə davalarında istifadə olunacaq. Bilirsiniz ki, hörmətli prezidentimiz Cənab Ali Başkomandan dəfələrlə çıxışlarına deyib ki, Ermənistan Azərbaycana qarşı törətdiyi bütün cinayətlərə görə cavab daşıyacaq, cavabdehliyyət daşıyacaq, məsuliyyət daşıyacaq. Eyni zamanda Azərbaycana vurduğu zərərə görə təzminat ödəməli olacaq. Əlbəttə, Azərbaycanın hüquq-mühafizə orqanları, xüsusilə baş prokurorluq, bilirsiniz ki, bundan bağlı kifayət qədər işlər görübdür və hər bir törədilmiş cinayətlə bağlı konkret cinayət işi açılıbdır və heç şübhəsiz ki, qeyri-hökumət təşkilatlarında ayrı-ayrı deməli, hüquq müdafiə təşkilatları hazırladığı bu hesabatlar bizim ümumi işimizə xüsusi fayda verəcəkdir, xüsusi dəstək verəcəkdir. Onu da mən bildirmək istəyirəm ki, artıq bu hesabatların deməli, ingilis, rus və fransız dilində tərcüməsi işlə başlanılıbdır və mən əminəm ki, qısa müddətdə bu tərcümələr başa çatacaqdır və biz bunu dediyimiz üç dildə, yəqin ki, bundan sonra digər dillərdə də tərcümə edərək beynəlxalq auditoriya biz bunu təqdim edəcəyik. Azay Quliyev həmçinin qeyd etdi ki, 44 günlük müharibə ərzində qeyri-hökumət təşkilatları 39 beynəlxalq təşkilata, 5 ölkənin prezidentinə, parlamentinə və xarici işlər nazirlərinə Ermənistanın işğalçılıq siyasəti, törətdiyi beynəlxalq cinayətlər və digər hüquq pozuntuları ilə bağlı 22 kollektiv və 16 fərdi olmaqla 38 müraciət göndərib.